Azərbaycanın müharibədən zərər çəkən regionlarında fəaliyyət göstərən bir qrup vətəndaş cəmiyyət təşkilatı dünyaca məşhur change.org saytında Ermənistana qarşı petisiya ilə çıxış edib. Petisiya Qarabağın təxminən 30 illik işğalı, münaqişənin bitməsindən sonraki dövrdə Ermənistan hərbi birləşmələrinin geri çəkildiyi zaman əraziləri ciddi şəkildə minalaması və minalanmış ərazilərin xəritələrini verməkdən imtina etməsinə qarşı etiraz çağırışıdır. Çox təəssüf ki, bu xəritələrin Azərbaycana verilməsini müxtəlif dividendlər qazanmaq üçün bir bazarlaşma predmetinə Ermənistan tərəfi hər dəfə çevirməyə çalışır və bu da regionda bərpa işlərinin görülməsinə çox böyük mənfi təsir göstərir. Bu da düşmənçilik mövqeyidir ki, bunlar başa düşürlər ki, orada həlak olanlar dinç insanlar olacaq. Bunlar çox yaxşı başa düşürlər ki, orada uşaqlar olacaq. Bəzi yerlərdə, mən indi olmuşam Qarabağda, bəzi yerlərdə xüsusilə qəbirsanlıqların yanında və miçetlərin yanında minalaşdırıblar. Çox gözəl başa düşürlər ki, gələndə hansısa şəhərə, hansısa rayona birinci növbədə insan gedir qəbirsanlığa, öz qovlarını, öz atababaların yerini bir görsün, nə var, nə yox və miçetlərə gedir. Və onun ətrafında təbii ki, daha çox minalaşdırıb. Bütün dünya nəhayət ki, görür ki, onlar nə qədər qəddar, nə qədər antibəşəri əməllərə əl atırlar. Bizim borcumuz nədir? Bizim borcumuz odur ki, bu barbarlığı, bu varvarlığı, bu qəddarlığı dünya çatdıraq. Yəni, mən şəxsən öz vəsimimi bunda görürəm ki, öz izləyicilərimi, öz tamaşaçılarımı, dinləyicilərimi bu petisiyaya, bu çağırışa imza atsınlar. Bu həqiqətən də bizim üçün çox vacibdir. Onsuz da biz o torpaqları minalardan təmizləyəcəyik. Yəni, bunu gələcək naminə, gələcək öz rifahları naminə nə qədər tez bu xəritələri versələr, bir o qədər özlərinə yaxşıdır. Çünki onsuz da xəritələri versələr də, verməsələr də biz bu, yəni bu qatar, Azərbaycan adlı qatar artıq yoldadır, o gedir. Onu saxlamaq qeyri-mümkündür. Ona görə mən sizi də çağırıram, siz də dostlarınıza, tanışlarınıza, xarici dostlarınıza, dostlarınıza, kollegalarınıza bu çağırışla müraciət edin. İmza ataq, dəstək verək.